Bugün də Google-un baş ofisinə gəldik. Çox gözəldir. Çox istəyərdim ki, iş günündə gəlib içərini sizə göstərim. Çünki Google-un Visitor Center var. Yəni ki, Visitor, yəni qonaq mərkəzi var. Hansı ki, ora gedib çox gözəl videolar içərimizində, çox gözəl videolar, çox gözəl yeniliklərlə tanış olmaq olar. Yəni, upcoming-lə. Burada dəhşət adam var, yəni Facebook-la Instagram-ın headquarter-ında olmadığı qədər adam var və sizə göstərmək istəyirəm. Burada yəqin ki, görürsünüz ətrafdə hamı şəkil çəkmək üçün gəlib. Deməli, bura gələnə kimi yolda yəqin ki, videonu gördünüz. Videonu yolun yarısından bu tərəfə çəkməyə başladım. Çox böyük binaları var, yəni hətta Facebook-la Instagram-ın binalarından da böyük bir şəhərciyi var. Belə deyək, yəni çox böyük bir şəhərcikdir bura. Yəni hamısı da Google olması yəni çox gözəl bir şeydir. Yəni gözəl bir şeydir deyəndə yəni mən öz fikrimi deyirəm. Maraqlı bir şeydir. Çünki bu boyda böyük şirkəti idarə eləmək yəni həqiqətən çox maraqlıdır. Hətta Google Çindən başqa bütün dünyanın axtarış, yəni bir nömrəli axtarış motorudur. Yəni axtarış belə deyək, bazasıdır. Çində buna icazə yoxdur. Və burada gördüyünüz bu Google işarəsi və ətrafda şəhərcik var. Bir balaca gəzməzdən öncə sizə Google-un mobil avadanlıqlardakı əsasən də Android sisteminin, yəni Google-un yaratmış olduğu Android sisteminin işarəsini göstərmək istəyirəm. Burada görürsünüz yəqin ki, Android. Və hamı da bununla şəkil çəkir. Yəni, iOS sevənlər də Android ilə gedib şəkil çəkir. Əlində iPhone ilə Android-in şəkil çəkir, bilmirəm nə məna verir. Amma gözəl bir, maraqlı bir şeydir. Həm oradan Android-in yanında durub, Google işarəsi də arxasında Google yazısı düşmək, yəni özü də böyük gözəllikdir. Sizə bir şey deyim, yəni, bundan əvvəl Facebook-la Instagram-ın ofisində oldum. O Facebook-la Instagram-ın ofisi bura qədər gözəl deyildi. Bilmirəm nəyə görə, bəlkə də Google onlardan əvvəl yaranıb deyə bura çox gözəldir. Necə gözəldir? Təbiəti var, orada ancaq asfalt idi, ya parkingləri var idi. Burada yəni asfaltdan daha çox ağaclara, yəni təbiətə daha açıqdır və bitkilər və çox şey var yəni. İndi səsim də küləkli gələcək. Gimbal götürsəm daha yaxşı olardı. Bilmərəm, indi səsim necə gəlir sizə. Gedirəm gimbalı götürüb videonun davamını elə çəkim. Çünki şəhərcik böyükdür. Sizə oradan çək, o digər aparatdan çəkmək istəyirəm. Çünki hava küləklidir, səsim daha yaxşı düşməyəcək. Bir də maşına qədə fikir verdim, Google-un Wi-Fi-nə bağlanmışam və həmin Wi-Fi-ya mən Boston-da olanda, Google-un oradakı Boston-dakı ofisində olduğumda bağlanmışdı. Orada baş ofisində, hətta bir dəfə, bilmirəm, Instagram-da mənə izləyənlər yəqin ki, bilir, şəkil paylaşmışdım, dəvət olmuşdum Google-un baş ofisində və orada şəkil paylaşmışdım. Həmin o Wi-Fi-ya burada da bağlanmışam, çox maraqlı oldu. Yəni Wi-Fi-ya, yəni heç burada Wi-Fi axtarmadan gördüm ki, Wi-Fi-ya bağlanır və diqqətlə fikir verdim, gördüm ki, yəni həmin Wi-Fi-dir və burada da həmin Wi-Fi-ya bağlanmışam. Və kameranı dəyişim mən. Gəz-gəz bitməyəm, bayaqdan bir 300 metr gəlmişəm, amma yəni böyüklüyü, yəni bayaq da dediyim kimi çox böyükdür və olduqca yəni təbiətə meyilli bir yerdir. Təbiətdən bunlar nəyə qaçırlar, yəqin turla gəlirlər, tura qaçırlar, nəyə qaçırlarsa. Olduqca təbiətə meyilli bir yerdir. Burada görək nə var. Məncə elə bayaq gəldiyim yerlər də ən maraqlı yerləri. Amma yenə də dairəvi şəkildə o tərəfdən qayıdacam. Bir dənə buranı görmək istəyirəm, nədir burada. Bu, işıqlı bir yer görmüşəm. İşığa gedirəm cırtdanın ağılında kimi. Bu arada, yenə deyirəm,
Mən hal-hazırda Bay Area-dayam, yəni Silicon Valley-dayam və Amerikada, yəni dünyanın ən məşhur şirkətləri olan yer buralardır. Ən böyük şirkətləri olan yerlər Bay Area-dır. Mən də buradan çalışıb sizə video çəkirəm. Amma buradan o tərəf sadəcə parkinqdir mənim bildiyim qədər. Belə bir maraqlı yer yoxdur. Super close up. That's crazy close up. Shane, welcome to Maine campus. You basically were dropped off this morning at the same place where most Googlers get dropped off when they come to work. Everything about Google and this Maine campus is all about bringing the outdoors in and making it a wonderful and fun place. Bu arxamda gördüyünüz də Google Visitor Center-in girişidir və Android-in gözəl bir böyük heykəli var burada, daha doğrusu maketi. Bir balaca göstərim sizə. Burada ətrafda bu binalar hamısı Google Visitor Center-dir, içəridə yəni, gələnlər üçün çəkilib. Gözəl bir Android işarəsi və yanında keks üstündə yəni, çiyələkli tort bir tikə. Burada başqa bir Android işarəsi, şokoladlı, ağ şokoladlı donatdır. Sonra gəldi, burada başqa bir Android işarəsi var, donatdır, üstə Stringlux-dır. Başqa bir Android arxasında yenə də bir şirniyyata oxşayan bir işarə, bal arısı. Bu nədir? Naushnik işarəsidir, yoxsa nədir? Naushnik işarəsidir. Google Play Music onun işarəsidir. Burada da Android qucağında saqqız daşır, nə daşırsa. Sandwichdir, mayonezdir, mayonezi bol. Ya da ki, hər hansı bir şirniyyat növüdür, bilmirəm. Burada Android Lollipop, əlində Lollipop tutub. Yaxıncı versiya Android-lər. Buradan belə bu tərəf hamısı binalar Google-un Visitor Center-ləridir. Təbii ki, indi çəkə bilməyəcəm sizin üçün video içəridə. Amma çalışıb bir video əlavə eləməyə çalışacağım, əgər çəkilmiş videolar varsa, ya dostdan, tanışdan çəkən varsa, oranın videolarını əlavə eləməyə çalışacağım. Bu qədər. Mənim əslində çox xoşuma gəldi Google, ümumiyyətlə Google-un belə deyək, Visitor Center olması çox xoşuma gəldi. Çünki Facebook və Instagramı bu qədər məşhur olmasına baxmayaraq onların Visitor Center-i yoxdur. Yəqin ki, onların belə bir fikri də yoxdur olsun belə bir Center-in. Amma Google-un belə bir maraqlı ən azından şəkil çəkib, video çəkib paylaşmamız üçün gözəl bir yeri var. Xoşum gəldi. Cümay edirəm, sizin xoşunuza gəldi bu video. Əgər video xoşunuza gəldisə, bəyənməyi unutmayın. Kanala abunə olub yeni videolardan xəbərdar olmağı unutmayın. Təşəkkür edirəm. Instagram və Facebookdə də məni izləməyi unutmayın. Aşağıda da linklərini qoyacam. Çox sağ olun, özünüzə yaxşı baxın.